Sen imamlar anası, hem Resulullah kızısan. Sənə şahlar nökər olmuş ki, böyük şah kızısan. Allah'ın şiiri sənə aşık olub ya Zəhra, qəlbinə eşqi salan xaliq olub ya Zəhra. Götürüb mənbəyini eşq-i məhəbbət səndən, həm Xuda razıdır, həm razıdır həzrət səndən. Sən vəfanın özüsən, səndədir düz eşqə vəfa, anası saymış əzəldən səni əhli vəfa. Pərdə-i qeyrət olubdur qapının astanası, həm Rəsulun qızısan, həm də imamlar anası. Şərəf almış bütün aləmdə imamət səndən. Sən ki Peyğəmbərin ilk sevgisinin təsirisən, o böyük pəncü tənü al-ı əbanın birisən. Ki mələklər götürüb paçlığı ibrət səndən, ki mələklər götürüb paçlığı ibrət səndən. Bir hərifdir ayıran Fatiməni Fatihədən, bir hərifdir ayıran Fatiməni Fatihədən. Min Muhammeddir bunu yaxşı bilir diqqət edən, Hüseyn ilə Həsən doğulub Fatimədən. Fatihə surəsidir hikməti Qur'ana ana, Həzrəti Fatimədir şah-ı şəhidanə ana. Atası xətmi Rəsul eşq Qur'an olmuşdur, atası xətmi Rəsul aşıqı Qur'an olmuş, yoldaşı Həzrət Əli natiq Qur'an olmuş. Hətta Qur'anda Xuda eylədi söhbət səndən, o səbəbdən də anam razıdır hürmət səndən. Sən şəhadət gününü iylədin ey qəlbi təmiz, ağladı Həzrət Əli dərd ilə atdı yerə diz. Gecə gizlin səni dəfn eylədi, qəmləndi ürək, ona Cəbrail özü eylədi bu işdə kömək. Qəbrini indi neçə şah, neçə sultan aradır, heç kəs ancaq bunu bilmir ki, həmən yer haradır. O səbəbdən qəbrin gizli qalıb söylədilər, səni paş şiyyələrin qəlbinə dəfn eylədilər. Səni paş şiyyələrin qəlbinə dəfn eylədilər.